Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Kərbəzər istiqamətində mövqeylərimiz mina atanlardan atəşə tutulub. Bu barədə bir qaza Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, mayın 14-ü saat 20:30-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yenikənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən ordumuzun Kəlbəcər rayonunun Dəmirçidam yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərini 60 mm mina atanlardan atəşə tutub.